Salam. Qarabağ gündəliyi yeni mövsümdə ilk verilişi ilə görüşünüzə gəlib. Biz Qarabağdan, onun inkişafından, düşmənə qan udduran qəhrəmanlarımızın bizə yaşatdığı qürurdan, reallaşan arzulardan danışacağıq. Bu arzulara aparan hər sahə, hər xəbər bizim diqqətimizdədir. Sizin də diqqətiniz bizdə olsun. Bir neçə gün əvvəl, sentyabrın 16-sında Səmərqənddə Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin samiti baş tutdu. Samitdə dövlət başçısı İlham Əliyevin çıxışı başqa xəyallar quranları reallıqla üzləşdirdi. 2020-ci ilin sonunda Qarabağ münaqişəsinin həlli regionumuzda nəqliyyat, kommunikasiya layihələrinin inkişafı üçün yeni imkanlar yaradıb. Zəngəzur dəhlizi açıldıqdan sonra bu region ölkələrinin nəqliyyat imkanlarını daha da artıracaq və marşrut boyu yerləşən bütün ölkələr üçün faydalı olacaqdı sözləri. Bu il sentyabrın 13-də Azərbaycanın dövlət sərhədlərində geniş miqyaslı hərbi təxribat törədən Ermənistan hərbi siyasi rəhbərliyinə gələcəyin necə olacağını açıq-aydın başa saldı. Azərbaycanın əsas hissəsini onun bir parçası olan Naxçıvanla birləşdirən Zəngəzur dəhlizi açılacaq. Azərbaycanın mövqeyi qətidir. Azərbaycan prezidenti Zəngəzur dəhlizindən bağlı deyib ki, əgər bu xoşluqla mümkün olsa, biz bu dəhlizi açacağıq. Olmasa, biz zorla bu dəhlizi açacağıq. Kommunikasiyaların açılması Ermənistan üçün də çox vacibdir. Sözsüz ki, Zəngəzur dəhlizi açılarsa, Ermənistan əhalisinin rifahı yaxşılaşar, gəlirləri artar. Bu məqamda hər kəsi, bəs Ermənistan niyə dəhlizin açılmasına qarşıdır? Sualı düşündürür. Cavab isə əslində sadədir. Ermənistanda xalqın mənafiyi yox, siyasi ambisiyalar üstün tutulur. Bir kəmər, bir yol layihəsi çərçivəsində İpək xəttinin orta yolunu təşkil edir Zəngəzur dəhlizi. Bu yolu 300 kilometrdən çox qısaldır və vaxtı təqribən Avropaya yükdaşmaların vaxtını yarıya indirir. Zəngəzur dəhlizi vasitəsilə Çindən Avropaya və ya əksinə, eləcə də Hindistandan Avropaya daşınmaların Azərbaycan üzərindən reallaşması mümkün olacaq. Yeni imkanlar, yeni əlaqələr yaranacaq. Azərbaycanın coğrafi mövqeyi həm şərq-qərb istiqaməti üzrə, həm şimal-cənub istiqaməti üzrə yeganə ölkədir və bu da bizim ölkənin nəqliyyat və xab imkanlarını daha çox artırır. Bu həm də Türk dünyasının daha da genişlənməsinə, daha da möhkəm sıx iqtisadi əlaqələri və siyasi əlaqələri möhkəmləndirməsinə təsir göstərəcək. Belə ki, qeyd etdiyim kimi, o xətt üzrə yerləşən Türk dövlətlərinin 1 trilyon dollardan yuxarı ümumdaxili məhsulu var ki, bu da çox geniş iqtisadi imkanlar yaradır. Zəngəzur dəhlizi Naxçıvanla birbaşa əlaqəni də bərpa edir. Bu ölkə daxilində iqtisadi inteqrasiyanı gücləndirəcək, Naxçıvanda sənayeləşməni sürətləndirəcək. Digər tərəfdən isə Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin sosial-iqtisadi inkişafına təkan verəcək. Ermənistanın 30 illik işğalı zamanı Azərbaycan ərazisində 900 yaşayış məntəqəsi, 130.939 ev, 7.000 ictimai bina, 1025 məktəb, 855 uşaq bağçası, 798 sağlamlıq ocağı, 927 kitabxana, 2389 obyekt tamamilə dağıdılıb. Bura nəqliyyat və digər infrastrukturun da dağıdılmasını əlavə etsək, o zaman ziyanın miqyası daha da böyüyür. Amma 2 ildən az vaxt keçməsinə baxmayaraq, biz qayıdışdan nəinki danışırıq, artıq bu prosesi izləyirik. Qısa müddət öncə sentyabrın 7-sində Zəngilanın Ağalı kəndinə əhalinin köçürülməsinin ikinci mərhələsi başlandı. Bu görüntülər böyük bir köçün kiçik bir qoldur. 30 il dağıntılara məruz qalan dədə-baba yurtlarımıza yenidən nəfəs qayıdır. Ucuq-ucağı görünməyən bu köçün ilk məskəni isə Zəngilan rayonunun Ağalı kəndidir. Bu yerlərdə yenidən ev-eşik sahibi olmağın sevincini isə ən yaxşı ilə Zəngilan sakinləri özləri izah edə bilər. Zəngilanlıyam, çox sevinirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə cansalığı. 3000 şəhid qardaşlarımızın hesabına biz ora vətənimizə qayıdırıq. Bizim Laçınlıyam, 2 yaşında Laçından çıxmışam. Ailə qurduğum şəxs Zəngilanlıdır. Şükürlər olsun bugünə ki, ailəmizlə, uşağımızla bir yerdə sevinclə Zəngilana qayıdırıq. İllərlə səbr etməyin sonu nəhayət ki, qovuşmaqla bitdi. Artıq yüzlərlə ailə Ağalı kəndinə köçürülüb.
Elimiz obamıza geldi, çok şükür. Prezidentimiz sağ olsun, şehitlerimiz Allah rahmet eylesin, gazileri de Allah can sağlığı versin. Torpağımızı aldılar, verdiler. Sağ olun. Dayı, ne ister keçiriz? Buradan çıkanda neçə yaşınız var idi ailenizde? Buradan çıkanda 40 yaşım vardı, indi 71 yaşın içindeyim. Ne ister keçiriz? İndi sevinirim. Ya Rabbim Allah, amin, şükür ki, sən qismət elədin, gəldik biz bu kəndimizə, elimizə. Ölkəmizin ilk ağıllı kəndində uşaq səsləri də eşidilir artıq. İşğaldan azad olunan torpaqlarımızda ilk orta məktəb də bu aydan etibarən fəaliyyətə başlayıb. Bu mənim üçün çox sevincli və qürur vericidir. Baxmayaraq ki, iş təcrübəmdir, amma bilirəm ki, mən bu işin öhdəsindən gələcəm. Bu şagirdlərin gələcəyini parlaq edəcək inşallah. Biz kollektiv olaraq bunu söz vermişik ki, Ağalı kənd tam orta məktəbin müəllimləri, Respublikanın müəllimləri bu məktəbi Respublikanın birinci məktəbi eləyəcək. Bu cür yaşayış məskənləri tezliklə azad olunan bütün torpaqlarımızda salınacaq. Qayıdış isə həm də ərazilərin yenidən qurulması, yaşayış üçün əlverişli şəraitə gətirilməsi deməkdir. Studiyamızın qonağı qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin nümayəndəsi Elşən Əliyevlə Qarabağda məskunlaşma prosesindən danışacağıq. Salam Elşən müəllim. Salam. Elşən müəllim, bildiyimiz kimi Zəngilanın Ağalı kəndində köçün artıq ikinci mərhələsi də baş tutub. Maraqlıdır, məskunlaşma prosesi necə keçir? Günah xanım, bildiyiniz kimi Zəngilanın Ağalı kəndində Ağalı kənd konsepsiyası əsasında yeni bir yaşayış məntəqəsi salınıbdır və o yaşayış məntəqəsinə Ağalı kəndinə əvvəllər mövcud olmuş 3 Ağalı kəndinin sakinləri köçürülürlər. Təbii ki, köçürülmə beynəlxalq prinsiplər əsasında könüllülük, təhlükəsizlik və ləyaqətli həyat şəraiti bu prinsiplər əsasında həyata keçirilir. Cənab Prezidentin tapşırıq əsasında bütün bu şərait orada təmin olunubdur və köçürülmə də qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi tərəfindən həyata keçirilir köçürülmə prosesi. Köçürülmə, siz qeyd elədiniz, iki mərhələsi geridə qalıb artıq. Bu köçürülmə həmin yeni kənddə yaşayış sahələrinin qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə təqdim olunması əsasında aparılır. Yəni təqdim olunduqca, deyək ki, birinci mərhələdə 41 ailə köçürüldü, 41 ev təqdim olundu. İkinci mərhələdə yenə deməli əlavə 25 ailə üçün evlər hazır idi, köçürülmə baş verdi. İndiyə qədər 66 ailə köçürülübdü. 326 nəfərdən ibarət 66 ailə hal-hazırda Ağalı kəndində yerləşibdi. Köçürülmə evlərin, yaşayış sahələrinin verilməsi, mövcud qanunvericilik, hal-hazırda qüvvədə olan məcburi köçkünlərə yaşayış sahələrinin verilməsi haqqında qaydalar var. O qaydalar əsasında aparılıbdır. Şəffaflıqla, püskürtmə ilə, yəni evlər o adam başına olan deyək ki, göstəricilər üzrə, normalar üzrə bölünübdür. Əsas məsələlərdən biri də odur ki, bu insanlar 30 ilə yaxındır ki, məcburi köçkün həyatı yaşayıblar, öz yurdlarına, yuvalarından kənar düşüblər və indi məskunlaşma prosesi gedir deyəndə biz həm də uyğunlaşmanı nəzərdə tuturuq. Yəni, onlar üçün hansı şərait yaradılıb, onların uyğunlaşması prosesi necə gedir, hansı hallarla rastlaşırsınız? Mən bilirəm ki, siz əlaqədəsiz ora köçürülən sakinlərlə, daha çox hansı məsələlərlə bağlı sizə suallar ünvanlanır? Ağalı kəndi, ağalı kənd konsepsiyası əsasında salınıbdır. Yəni, burada o ləyaqətli, bayaq bizim dediyimiz beynəlxalq prinsip, ləyaqətli həyat şəraiti təmin olunubdur və onlar hətta ağalıya köçürülməmişdən qabaq onlarla müvafiq qurumlar təlimlər keçiriblər. Yəni ağalı kəndin imkanlarından istifadə eləmək imkanlarından istifadə eləmək qaydaları, vərdişləri onlara öyrədilibdir. Məşğulluq məsələləri deyək ki, əvvəlcədən müəyyənləşdirilibdir. Bizim komitənin apardığı sorğular əsasında onların ehtiyacları, sosial ehtiyacları müəyyənləşdirilibdir. O ehtiyaclara, məşğulluq ehtiyacları müəyyənləşdirilibdir. Və məcburi köçkünlərlə əlaqə saxlayırıq. Yaşayış şəraitindən demək olar mütləq əksəriyyət razıdır. Təbii ki, narazı olanlar müraciət eləməyiblər. Olsa bu barədə də açıqlama verə bilərdik. Təbii ki, uyğunlaşma prosesi gedir. O uyğunlaşma prosesində siz deyən kimi 30 ildən sonra yenidən öz yurt yuvalarına qayıdıblar. Yeni yaşayış tərzidir. Bunlara uyğunlaşmaq prosesi gedir və bu proses biz elə bilirik ki, çox rahat şəraitdə gedir. Eşəm əlim,
ağalıya növbəti köç prosesi nə vaxt olacaq və yeni evlərin tikilməsi ümumiyyətlə nəzərdə tutulurmu? Bilirsiniz, orada 200 yeni ev tikilibdi. Cənab prezident və birinci vitse prezident orada iştirak ediblər açılış mərasimində. İlkin olaraq, bilirsiniz, ilkin mərhələdə 200 ev, 200 fərdi ev tikilibdi və bu 200 evə köçürülmə aparılır. Bayaq dediyim kimi, köçürülmə o yaşayış sahələri məcburi köçürülən işlər üzrə komitəyə təqdim olunanda biz artıq o siyahları müəyyənləşdiririk, kimlər gedəcək, hansı prinsiplər əsasında seçim aparılacaq. Bunlar müəyyənləşdirilir, ondan sonra köçürülmə aparılır. Yəni, konkret vaxt yoxdur, amma yaxın günlərdə, yəni evlər təqdim olunduqca köçürülmə aparılacaqdır. Amma bir informasiya verə bilərəm ki, ilin axırına qədər 200 ailənin ağalıya köçürülməsi nəzərdə tutulubdur. Bundan başqa, cənab prezidentin tapşırığına bunu da ictimaiyyət bilir, daha 150 ev tikilməsi qərar alınıbdır Ağalıda. Mən birdən belə bir informasiya verə bilərəm ki, hazırda Ağalı hər üç, birinci, ikinci, üçüncü Ağalı kəndlərindən olan ailələrin sayı 350 ailə nəzərdə tutulur, yəni ora köçürülməsi. Və bildiyiniz kimi 200 ev tikilibdir, 150 evdə hazırlanır ki, tikilsin və yəqin ki, gələn ildə bu köçürülmə davam etdiriləcəkdir. Və biz məskunlaşma deyəndə təbii ki, bir neçə yer var ki, onların adları daha tez-tez hallanır. Bunlardan biri də Füzulinin Dövlət Yarlı kəndidir. Prezident İlham Əliyev də Dövlət Yarlıda Ağlı kəndin təməlini qoymuşdu. Maraqlıdır, Dövlət Yarlı ilə bağlı proses necə gedir? Ora məskunlaşma nə vaxt başlayacaq? Sizə bu haqda hansı bir məlumatlar var? Belə bir məlumat deyim. Təbii ki, cənab prezidentin tapşırığı ilə Dövlət Yarlıda da Ağlı kənd konsepsiyası əsasında 400 məndə olan məlumata görə 400 evin tikilməsi nəzərdə durur. O köçürülməyə biz hazırlıq görürük. Dövlət komitəsi olaraq biz köçürülməyə hazırlıq görürük. Bu köçürülməyə hazırlıq nədir? Siyahlar müəyyənləşdirilir, dəqiqləşdirilir, sorğular keçirilir, niyyət protokolu imzalanır, monitoring aparılır. Yəni bu mərhələni biz hal-hazırda dövlət yarı və digər, deyək ki, bu siyahda Laçında var, Zabuqda var, Sus kəndi də var, bilirsiniz, cənab prezident tapşırıq verdi onunla bağlı. Digər ərazilərdədir. Yəni, harada ki, köçürülməyə hazırlıq gedir, ilkin mərhələdə biz o köçürülmənin informasiya təminatını hazırlayırıq. Evlər komitəyə təqdim olunan təqdirdə biz köçürülməni həyata keçirəcəyik. Heçəməl, məskunlaşmadan başqa həm də məşğulluqla bağlı, təbii ki, tam olmasa da, məşğulluqla bağlı da müəyyən informasiyanı siz yığıb adiyyatı qurumlara verirsiniz. Bəs məskunlaşma artıq gerçəkləşən kəndlərdə, rayonlarımızda, işğaldan azad olunan bölgələrdə daha çox hansı istiqamətdə məşğulluq imkanları var və hansı istiqamətdə məşğulluq imkanlarına ehtiyac var? Komitə tərəfindən monitorinqlər aparılır, yəni siyahlar, sorğular keçirilir, mütəmadi. Bu bizim həm komitənin məlumat informasiya bazasını zənginləşdirmək, təkmilləşdirmək üçün həyata keçirilir, həm də cari sorğular keçirilir. Məşğulluq imkanlarının qiymətləndirilməsi də o sorğular zamanı əsas məsələlərdən, əsas istiqamətlərdən biridir. Məsələn, Ağalı kəndində deyək ki, məşğulluq imkanlarının qiymətləndirilməsi olubdur. Ora köçürülən, deməli, bizim məcburi köçkünlərin köçürülmə zamanı, hətta peşələr, hansı peşələrə ehtiyac var orada, bilirsiniz, müəllim var orada, həkim ixtisasları var, onlar da nəzərə alınıbdır. Yəni, peşə ehtiyacları da, oradakı o tələbat da nəzərə alınıbdır. Peşə, deyək ki, məşğulluq imkanlarının qiymətləndirilməsi hər bir rayon üzrə aparılır. Hal-hazırda Qaskinkomun müvafiq sektoru hal-hazırda çox belə geniş miqyasda fəaliyyət göstərir. Həm dövlət qurumlarla əlaqəlidir, həm məcburi köçkünlər arasında sorğular keçirir. Onların nəinki köçürülən əhalinin, hətta indi köçürülməyən, hal-hazırda müvəqqəti yaşayış yerlərində olan əhalinin də məşğulluq imkanları ilə bağlı, məşğulluğunun təmin olunması ilə bağlı tədbirlər görülür. Təbii ki, bu məşğulluq probleminin həlli birinci növbədə dövlətin o müvafiq strukturu var, onlar tərəfindən həyata keçirilir. Biz bayaq dediyim kimi həmin dövlətin müvafiq strukturu ilə birlikdə işləyirik və onların informasiya təminatını, yəni məcburi köçkünlər arasında məşğulluq səviyyəsi, peşə səviyyəsi ilə bağlı deyək ki, məlumatları biz təqdim eləməyə çalışırıq və eləyirik də. Məsələn, məndə olan məlumata görə hal-hazırda cənab prezident bilirsiniz, tapşırıq verdi Şuşa şəhərində işləyənlərin Şuşa şəhərindən olan məcburi köçkünlər arasından seçilməsi barədə belə bir tapşırıq vardı, daha çox yan üstünlük verilməsi. Bununla bağlı
Hal-hazırda Cənab Prezidentin Şuşa şəhərindəki xüsusi nümayəndəliyinin əməkdaşlarıyla bizim sektor, məşğulluq sektorunun arasında bu hal-hazırda belə əməkdaşlıq var və genişlənir. Biz o məlumatları hansı ki kim hansı peşədə işləyə bilər, onları təqdim eləmək üçün hazırlayırıq. Əslində bir məqam da maraqlıdır. Məsələn, məcburi köçkün deyil, Azərbaycan vətəndaşıdır və yenidən qurulan Qarabağda yaşamaq istəyir. Yəni, onlarla bağlı müraciətlər var mı? O müraciətlər var. Dövlət komitəsinə də müraciət edirlər. Təbii ki, o köçürülməni dövlət komitəsi apardığına görə belə müraciətlər var. Bu müraciətlər bizdə qəbul olunur. Hətta ərzə ilə müraciət edənlər də var. Amma bu məsələnin qanunvericilik əsasları hazırlanmalıdır. Dövlət komitəsi də öz tərəfindən o köçürülmənin deməli, yeni qanunvericilik əsaslarının müəyyənləşdirilməsi üçün müəyyən layihələr də hazırlayıbdır və müvafiq orqanlara da... Məhz bu məsələ ilə bağlı mı? Tək o məsələ deyil. Bir neçə məsələ. Köçürülmənin, yəni bizdə müvəqqəti yaşayış sahələrinin verilməsinin, məcburi köçkünlərin yerləşdirilməsinin, məcburi köçkünlərin müvəqqəti məskunlaşdırılmasının qaydaları uzun illər bundan əvvəl dəqiq hazırlanıbdır, təsdiq olunubdur və Dövlət Komitəsi də o qaydalar, normalar əsasında bu məsələləri tənzimləyibdir. İndi yeni bir situasiya yaranıbdır. İndi adamlar daimi yaşayış yerlərinə gedirlər. Artıq müvəqqəti yaşayış yeri anlayışı orada qüvvədən düşmüş sayılır. Və bu daimi yaşayış yerlərinin də yerlərində məcburi köçkünlərin dayanıqlı məskunlaşması prosesi nəzərdə tutur. Bilirsiniz, o dövlət sənədləri var ki, əsas prioritetlərdən biridir işğaldan azad olunmuş ərazilərdə məcburi köçkünlərin dayanıqlı məskunlaşması. Bax, o dayanıqlı məskunlaşma kontekstində həmin mülkiyyət məsələləridir. Əvvəllər orada deyək ki, ata-babasının evi olubdur, indi deyək ki, irsən mülkiyyət məsələsinə deyək ki, hansısa bir məsələni həll eləmək lazımdır. Bunlar təbii ki, indi bayaq dediyim kimi əlaqələndirmə qərargahı var. Biz Dövlət Komitəsində də öz tərəfimizdən, bizim hüquq şöbəsi tərəfindən müəyyən təkliflər, müəyyən layihələr hazırlanıb təqdim olunubdur. Amma dövlətimiz bu məsələləri qanunvericilik səviyyəsində həll eləməlidir ki, ondan sonra bütün bu məsələlər, siz deyən məsələlər də öz həllini tapacaq. Yəni, əsas oldu ki, sən müraciət eləyənlər var. Yəni, bu bizim üçün çox əhəmiyyətli bir şeydir. Yəni, Qarabağ təkcə orada vaxtı ilə yaşayan insanların deyil, məcburi köçkünlərin deyil, Qarabağ bütün Azərbaycanındır və Azərbaycan öz Qarabağına sahib çıxır. Təşəkkür edirik sizə, müəllim, maraqlı söhbət üçün minnətdaram. Minnətdaram. Bunun üçün isə həm də torpaqlarımızı düşmənin zəhərindən təmizləyirik. Daimi izləyicilərimiz bilir ki, mina axtaranlar mütəmadi olaraq süjetlərimizin qəhrəmanları olur. Torpaqlarımızı qarış-qarış zəhərdən təmizləyən igid insanların yayı da qışı kimi iş başında keçib. Növbəti süjet işğaldan azad olunan ərazilərin minalardan təmizlənməsi üzrə son rəqəmlər və bu sahədə rast gəlinən çətinliklər haqqındadır. Görünməyən düşmənlə mübarizənin növbətlidir. Mina təmizləmə agentliyinin peşəkar əməkdaşları artıq 2 ilə yaxındır ki, gecə-gündüz partlamamış hərbi sursatların tez bir zamanda təmizlənməsi üçün əllərindən gələni edirlər. Anam əməkdaşları deyir ki, onlar üçün isti aylarda işləmək daha çətindir. Amma buna baxmayaraq, işlər səngimir, məqsəd bəllidir. Dədəbaba torpaqlarının həsrətində olan insanlar üçün təhlükəsizliyi bərpa etmək. 2020-ci ildən etibarən gedən bu mübarizədə xeyli irəliləyişlər də əldə edilib. Agentlik və işğaldan azad olunmuş ərazilərdə mina təmizləmə fəaliyyətinə cəlb olunmuş qurumlar tərəfindən bugünə kimi aparılan mina təmizləmə fəaliyyəti zamanı 52.610 hektar ərazi mina və partlamamışlar bir sursatlardan aşkarlanmışdır. Təmizləmə zamanı 68.000-dən yuxarı mina və partlamamış hərbi sursat aşkar edilmiş və beynəlxalq standartlara uyğun olaraq zərərsizləşdirilmişdir. Hal-hazırda da işğaldan azad olunmuş bütün ərazilərdə agentlik və digər cəlb olunmuş qurumlar tərəfindən mina təmizləmə fəaliyyəti davam etdirilməkdədir. Keçmiş təməz xətti olan ərazilərdə vəziyyət daha da pisdir. Belə ki, mina və partlamamış hərbi sursatlar digər ərazilərlə müqayisədə burada daha çoxdur. Bütün ərazilər müxtəlif dərəcəli minalı və partlamamış hərbi sursatlarla çəkilənmişdir. Təbii ki, keçmiş təmas xətti daha çox minalarına və partlamamış hərbi sursatlarla çəkilənmiş. Ümumilikdə isə tapıntıların
deməli 53%-ni minalar təşkil edir ki, bu da 38.000-dən yuxarı bir rəqəmdir. Tapıntılar minaların içərisində isə piyada əleyhinə minalar, hansı ki ermənilər tərəfindən istehsal olunan PMN Y markalı minalar daha çox üstünlük təşkil edir ki, bu da düşmənin deməli xislətinin nəticəsində əsasən mülkü hərbiçilərin piyada əleyhinə minalarla daha çox deməli zərər çəkməsi, daha çox ona hesablanmış bir addımdır. Bu çətin və şərəfli peşənin bir də maarifləndirmə tərəfi var. Burada əsas məqsəd sözü gedən ərazilərdə işləyən və köçüb orada yaşayan insanların mina və partlamamış hərbi sursatlarla bağlı informasiyalı olmasıdır. Bununla bağlı müxtəlif yerlərdə maarifləndirici lövhələr də quraşdırılıb. Hər dəfə Qarabağ gündəliyi verilişinin çəkilişləri ilə bağlı işğaldan azad olunan torpaqlara gedəndə düşünürdüm ki, bir gün mən də Laçına gedəcəm. Avqustun 26-sında bu arzumun reallığa çevriləcəyinə əmin oldum. Hamımız əmin olduq. Mənim uşaqlıq xatirələrimi bəzəyən şəhər Nəzakət İbadova üçün uşaqlığının, gəncliyinin ən gözəl məkanı olmaqla yanaşı, həm də həsrətinin tək ünvanı olub. Artıq bu həsrət bitib. Dağların qoynunda yerləşən gözəl Laçın şəhərinə qayıdışa hazırlaşan Nəzakət xanım və ailə üzvləri bu hisslərini bizimlə bölüşüb. Torpaqların alınması Azərbaycan xalqının ən yüksək qələbəsi idi. Bu bizim həyata yenidən gəlişimiz idi. 26 avqust 2022-ci il. Bu tarix bütün Laçınlar kimi 76 yaşlı Nəzakət İbadovanın həyatının ən sevincli yadda qalan gün oldu. Laçın şəhərinin tam olaraq Azərbaycanın nəzarətinə keçməsi ilə bu gözəl diyarımızda dünyaya göz açan müsahibim sanki həyata yenidən gəlib. İndi doğma yurdunun yad əllərdən azad olunmasının qürurunu yaşayır Nəzakət xanım. Deyir, dünyanın heç bir yerinə dəyişmərəm ana yurdum Laçını. Yeganə niskili Laçın həsrəti ilə dünyasını dəyişən həyat yoldaşının bu günləri görməməsidir. Vaxtı ilə Laçında həkim işləyən müsahibim 20 il yurt yuvasında xəstələrinin dərdinə məlhəm olub. Laçının işğal olunduğu gün rayondan heç nəsiz çıxan Nəzakət xanım üçün indi yalnız bir nişanə qalıb. Uçuq, sökük evlərinin bax bu divarları. Bunlar nə istəyirlər bizdən? Nə demək istəyirlər? Əgər doğrudan da bu torpaq bunların idisə, bu 30 ildə torpaq niyə şumlanmalı idi? Yaxşı, torpağı şumlayırsan, bu ağaçları niyə kəsirsən? Ağaçların elə axmaqaləsi tutsun sizdə. Bu elə onu sübut eləyir ki, sən özünün bu torpaqda olmağını, yaşamağını heç inanmamısan. Sadəcə məndən nəyinsə qisasını almaq istəmirsən. Bundan sonra həsrətlə kök sötürdüyü zülmətli gecələr artıq işıqlı günlərə çevriləcək müsahibim üçün, şəhidlərimizin sayəsində. Şəhidlərimizin qarşısında mən baş əyirəm, qızım. O şəhidlərin əziyyəti olmasaydı, o əlbəttə bu qələbəni qazanmaq bizim üçün nə qədər çətin olardı. Onların hamısının qarşısında baş əyirəm. Uzun illər vətən sevgisi ilə alışıb yanan müsahibim tezliklə ata-baba ocağına qayıdacağı günü arzuluyor. Ən böyük arzusu da var. Yenidən həkim kimi doğma Laçınlara xidmət göstərmək. Buranın özündə, o Semaşka xəstəxanasında bilirsinizmi, mənim o kollektiv nə qədər mənə hörmətlə yanaşdılar, nə qədər mənə doğmalıq elədilər. Bu dəqiqə də arzuluyuram ki, həmin kollektivi hamısını mən Laçında o dağılmış evim indi dağılıb, amma yəqin ki, bunu düzəltməkdə olacaq. Orada qarşılayım. Orada onların hamısının qulluğunda durum. Nəzakət xanımın oğlu Əlinin isə 4 yaşı var idi Laçın işğal olunanda. İndi 34 yaşında doğma yurduna geri dönmək, orada fəaliyyət göstərmək istəyir. Yalnız o zaman ermənilərin 34 illik həyatında ona yaşatdıqları travmaları yaddaşından silə biləcəyini deyir. Artıq məğlub ölkənin yox, qalib ölkənin vətəndaşıyam, deyir Əli İbadov. Qələbə xəbərində keçirdiyi hissləri isə belə ifadə edir. İşlə telefondan oxudum və ilk anamla danışdım, sonra ağsaqqallarla, ağbirçəklərlə. Mənim özümə də çox göz aydınlığı verənlər oldu. Möhtəşəm hissi idi. Yəni, bunu hansı hisslə qarşılaşdırmaq olar, hansı hisslə müqayisə eləmək olar deyə bilmərəm. Amma deyə biləcəyim odur ki, evini itirməyin verdiyi acı nədirsə, evini geri almağın sevinci onun qarşılığıdır.
həsrətə son qoydu müzəffər ordumuz. Şəhidlərimizin, qazilərimizin canı, qanı bahasına alındı bu torpaqlar. Məhz onların sayəsində qara buludlara bürünən səmalar aydınlandı. Həsrət artıq bitdi. Bugün bütün Laçınlılar yenidən öz doğma torpaqlarına qayıdacağı günü səbirsizliklə gözləyir. Bugün Azad Laçında yenidən Azərbaycan bayrağı dalğalanır. Azərbaycan himni səslənir. Gözün aydın olsun, ey Azad Laçın! Qarabağ Azərbaycandır! Bəli, həsrət bitib. Torpaqlarımıza qovuşuruq, amma bu yolda itirdiklərimizə qovuşa bilməyəcəyik. İtirdiyimiz elimizdə obamızdakı evimizi, malımızı, mülkümüzü demirəm. Uşaqlığımızı, gəncliyimizi, sevincimizi, xatirələrimizi, qayğısız günlərimizi, sevdiklərimizi deyirəm. Axı hələ də oğullarımız şəhid olur. Analarımız, bacılarımız, əlinin xınası getməyən gəlinlərimiz ağlayır. Onların göz yaşları, şəhidlərimizin qanı ilə o torpaqlardakı fidanlar pöhrələnir. Allah xalqımıza səbir versin, şəhidlərimizə rəhmət eləsin. Vətənimizə daha şəhid qarşılamayacağı günlər arzuluyuruq. Arzuladığımız Qarabağdan sizə növbəti həftədə xəbər gətirəcəyik. Salamat qalın.